Sarı Çiçekler şiirin müəllifi sevimli şairəmiz Rəhilə Qaralova. Hər kəsin sevdiyi bir çiçəyi var. Mənim də sevdiyim sarı çiçəklər. Əbədi bağladım qəlbimi sizə. Olubdu qəlbimin yarı çiçəklər. Könlümün hakimi sarı çiçəklər. Zirvələrdə duman çiskin sürünür. Çəmənliklər qızıl rəngə bürünür. Hər bir tərəf cənnət kimi görünür. Qönçə üstə qonub arı çiçəklər. Könlümün hakimi sarı çiçəklər. Səhər-səhər sizə nəğmə oxuyun. Ləçəklərə sığal çəkin, qoxuyun. Gözəllərə sizdən çələng toxuyun. Bağçamın ətirli barı çiçəklər. Könlümün hakimi sarı çiçəklər. Ayrılıq çiçəyi deyib el sənə. Həsrət olub neçə tel sənə. Qiymətlisən, daş-qaş deyim ləl sənə. Rahilə ömrümün varı çiçəklər. Könlümün hakimi sarı çiçəklər. Könlümün hakimi sarı çiçəklər. Qiraət etdi Nəzakət Mustafa.